İki gün öncə yad etdiyimiz 20 yanma şəhidləri, o cümlədən Qarabağ savaşında dünyasını dəyişmiş, cənnətə qovuşmuş bütün şəhidlərimizin ruhunu bir dəqiqəlik sükutla yad edək. Əmin olun ki, sizlər burada əyləşənlər və əyləşməyənlər, burada əyləşənlər bu seçkiyə gəlmək iradəsini vətəndaşlar arasında maksimum dərəcədə təbliğ etməyi bacarmalıdırlar. Burada olmayanlara çatdırmalıdırlar. Çatdırmalıdırlar ki, sizin seçkiyə gəlməməyiniz seçki saxtakarlığına rəvac verir. Arasıda səs verməyə bilər hər hansı bir vətəndaş. Amma mütləq seçkiyə gəlməlidir. Mütləq seçkiyə gəlməli, öz bulletinindən istifadə etməlidir. Zaylara yox deyək. Niyə zaylara yox deyək? Bunu biz demirik. Bunu özünü buraxmış parlament deyir. Və səmimi şəkildə etiraf edir ki, biz bu xalqa xidmətə yararsızıq. Biz bu xalqa xidmət etməyə artıq enerjimiz yoxdur. Və dolayısıyla özlərinin zay olduğunu etiraf edirlər. Və həmin o namizədlər, parlamentin buraxılmasına səs verən namizədlər təzədən namizəd oldular. Yəni, gülüş olur ki, əgər sən yararlıydınsa deputat olmağa, daha niyə özü buraxırdın? Ramin bəy vurğuladı, 8 saylı Binəqədi birinci seçki dairəsini demək olar ki, bu müstəqillik tarixində parlamentdə xalqın iradəsini təmsil edən deputatı olmuyor. 10 il, 15 il təxminən ölkənin spikeri Oktay Əsədov təmsil edir. Onun hansısa bir Binəqədinin problemini həll etdiyini mən şəxsən bu ərazidə yaşayan şəxs olaraq görməmişəm. 4 ildə Azər Güliyev təmsil edir. Azər Güliyev gələndə biz bildik ki, səndən Oktay Əsədov bizim Bəli, həmin vaxt. Bəli. Mən istəyirəm ki, azərbaycanlı ailələr evlatlarını böyüdüb başa çatdıranda evlatlarına normal təhsil vermək üçün Türkiyəyə, Avropaya və yaxud da bu SNG ölkələrinin Ukraynaya üst tutmasın. Elə Azərbaycanda güclü təhsil olsun. Həmin vətəndaşlarımızın da evlatları məhz burada təhsil alsın. Azərbaycanda güclü təhsil verən müəssisələr mövcuddur. Amma Azərbaycan ailəsinin büdcəsi ona imkan verir. 8 saylı Binəqədi birinci seçki dairəsini demək olar ki, bu müstəqillik tarixində parlamentdə xalqın iradəsini təmsil edən deputatı olmuyor. 10 il, 15 il təxminən ölkənin spikeri Oktay Əsədov təmsil edir. Onun hansısa bir Binəqədinin problemini həll etdiyini mən şəxsən bu ərazidə yaşayan şəxs olaraq görməmişəm. Uşaq pulları dayandırılıb. Vətəndaşlarımızın, mən əminəm ki, burada oturanların mütləq əksəriyyətinin heç birinin sığortası mövcud deyil. Əsas çox xırdalığa, detallara toxunmayacağım, amma ümumi deyəcəm, özünüz də çox gözəl bilirsiniz, millətimiz də bilir. Yəni, bütün sahələr bərbad günləri, yəni problemlərimiz çoxdur, amma ən vacib olan, ən önəmlisi olan səhiyyəmiz bərbad gündə, təhsilimiz bərbad gündə və bunu siz də yazdığınız kimi uzay deputatlar iş məsələni də qaldırmaq əlbəmədi və mən əminəm ki, siz o məsələni qaldırasınız, ona əminəm, amma nə cür nail olasınız, nə kimi nail olasınız, bu mənim üçün maraqlıdır ki, bir gənc olaraq, nə bilim, bir prestijli istəyir, intellekt cəhətdən istəyir, sabah cəhətdən mən sizi tam tanıyıram və əminəm ki, bunu həll edəsiniz.